Salam hörmətli izləyicilər, hörmətli qardaşlar, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, bugün iyun ayının 27-si 2024-cü il. Buyurun baxın, Beyləqan rayonunda 3-cü qarına təmiz ağqulaq cinsi balalı bir neş satılır. Bir aylıq da real mal sahibi qeyd elədi ki, boğazdır. Südü səhər axşam 12 litr, qiyməti 2600 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Sakit quzu kimi bir maldır. Kim almaq istəyirsə gəlsin, buyursun, saxsın, yoxlasın, aparsın. Gördüyünüz kimi maşallah olsun, təmiz boz qulaqlardandır. Süddü maldır əziz qardaşlar. Yəni, real alıcılar buyursun əlaqə saxlasın. Ünvan da Beyləqan rayonu. Buyurun, baxın. Bir aylıqda real boğazdır, yəni. Bəhərə gəlib, real alıcılar buyursun əlaqə saxlasın. Balası da gördüyünüz kimi, damazlıq bir dənə yanında dişi balası var. Buyurun, baxın əziz qardaşlar. Mal da maşallah olsun, yəni yaraşıqdır da, şəkil kimi bir maldır. Yəni duruşu. Baxa bilərsiniz. Kim almaq istəyirsə əlaqə saxlasın. Ünvan da Beyləqan rayonu. Real alıcı da buyursun əlaqə saxlasın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa. Real alıcılar gəlsin, baxsın, saxsın, yoxlasın, aparsın. Təmiz boz qulaqlardan da əziz qardaşlar. Yəni, mal sahibi qeyd elədi ki, təmiz boz qulaqlardan olan bir maldır. Sakit quzu kimi südü də çox yağlıdır. Kim almaq istəyirsə, buyursun, əlaqə saxlasın.